Vəfa xanım deyəsən danlayır. Qulaq az görməyi bir dəqiqə deyək. Bax, sən bu para niyə bu qədər qaçırsan? Sən bir normal kənd qızı tapıb ailə qura bilmirsən. Normal ailə qızı olsun, sənə baxsın, evinə sahib çıxsın, sənə sahib çıxsın, evladın olsun. Bax, sən niyə bu bardakı qızlara tərəf gedirsən? Ey xanım, tapa bilmirəm də, hardan? Bu bara niyə gedirsən? Bar bahaçılıq deyil. Xeyr, ucuzluq. Neçədir ki, bara getmək nə qədər eləyir? Bara getmək 5 manat pivə deyil. Aha. 30 manatda ki, daha. 35 manat. Sən 35 manata ət dalarsan, yağ dalarsan, kartoşka da, soğan da, bir dənə də yaxşı normal ailənin qızını alarsan, oturar, pişirər, düşürər, yeyərsən. Sən bir də bara getsən, bardan bura qız gətirsən ki, məni evləndi, səni mən özüm öldürəcəm. Mən də demişəm hamısı. Dağcıd, abrımız, həyamız gedib da. İki gündən bir gəlir. Qonşular da deyir ki, siz etinasız yanaşırsınız. Zəni telefon var, telefon var, telefon var, daha başa gəlir. O aldığı pulu apalı verir qıza. Vay, vay, vay. Abrım deymirəm qıza. Qıza niyə verirsən ki? O qız sən nəyində qıza verirsən? Qız həçsən. Ve niye verirsen? Niye verirsen pulları ona? Gel sana kentten, bak bu Talışın zonasından, ne bileyim Qarabağ zonasından, Şirvan zonasından, ne bileyim Qərbdən, Şərqdən bir kız alaq. Normal bir kent kızı alaq, normal gelsin hanım olsun. Olmaz böyle. Ve gündə sən gidersen bara, bara gidən kişiye kim gider? Axırıcı dəfə olsun, barından qutar. Baş. Biz bardakı kızların əleyhinə deyilik. Sadece ona sən özünə uyğun bir kız tap deyilik. Ben aldım, ben aldım. Yox, hamısını almırlar, az verirəm. Verməyəcəksən. Vermə, deyir, hamısını vermirəm pullar, deyir, az verirəm deyir. Heç az da verməsin, vermə. Bir ailə qur, qoy bir ailəm olsun, təmiz palım paltarım olsun. Üstü yeməyəm. Anası yazıq, ölənə yaxın, bilir də anası öləcək. Hər şey alıb bunun üçün, kreditə götürür paltar, yan maşın, ondan sonra hər şey. Evi düzəldim ki, gəlir gətirəcəm. Ananın ruhu sad olsun deyəmək, bir normal ailə. Paltar yanı filanı satır, apar barda xə olaraq sənə toy edək və biz də mən də bir qızı hədiyyə salıb sənin İnşallah. Normal həyat yoldaşına verərəm. İnşallah.